Şair, yazıçı Anar Vəzirovlo vəsiyyətini açıqlayıb. O, ölümündən sonra dəfn edilmək istəmədiyini deyib. Mən ölən zaman demişəm, məni basdırmasınlar. Kəndimizdə bir dağ var. Vəsiyyət etmişəm ki, məni ordan aşağı atsınlar, deyə bildirib. Vəzirovlunun bu çıxışı studiyada müzakirələrə səbəb olub. Oşman mərhəfəsində olan müğənnilə Leyla Rəhimova uşaqlarının sənədlərini ala bilmir. Sənətçi bu haqqda Rəngarəng səhər proqramında dəyib. O bildirib ki, hazırda abşda olan həyat yoldaşı övladlarının sənədlərini vermir. Amerika səfirliyi ilə məsələni həll etmək istəyirik. Ata da uşaqları istəməlidir, amma problem yaradır. Leyla əlavə edib ki, ayrıldığı həyat yoldaşı övladlarına ondan almaq istəyir. İfaçı məhkəməyə müraciət etdiyini, rəsmi boşanmanın hələ baş tutmadığını söyləyib. Qeyd edək ki, Leyla Zaurcəlilov adlı şəxslə ya qurduqdan sonra Amerikaya köçüb. Ötən il o Bakiyə qayıdıb. Zaur, "Evliliyimizin 7-ci ilində ayrılmaq qərarına gəldik", - bu da sondəyə paylaşım edib. Leyla bundan xəbərsiz olduğunu, ayrıldıqlarını sosial şəbəkədə oxuduğunu deyib. Leyla tamaşaçılara o səs Türkiyə yarışmasından tanışdır. Leyla və Zaur 2016-cı ildə ailə qurub. Cütlüyün 3 övladı var.